Hava nəqliyyatında Baş Gömrük İdarəsinin əməkdaşları xeyli miqdarda tütün məmulatlarının gömrük sərhəddindən bəyan etmədən keçirilməsi cəhdinin qarşısını alıblar. Dövlət Gömrük Komitəsindən Oxaza verilən məlumata görə, Kiyev-Bakı aviareysi ilə gələn sərnişinləri qarşılayan Azərbaycan Respublikası vətəndaşı həmin sərnişinlərdən siqaretləri qəbul edib və hava limanının qarşısındakı Kia Optima markalı avtomobilə yığarkən saxlanılıb. Daha sonra nəqliyyat vasitəsinə baxış keçirilib. Gömrük baxışı zamanı nəqliyyat vasitəsinin yük yerindəki 2 ədəd selofan paketdə Azərbaycan Respublikasının aksiz markası ilə markalanmayan 4000 ədəd Hits və 600 ədəd Parliament Sil və Blue markalı siqaretlər aşkar olunub. Faktla bağlı araşdırma aparılır.